Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı Azərbaycan-Avropa Hərəkatının rəhbəri Ramin Hacılıdır. Ramin bəy ilə ölkə gündəmini müzakirə edəcəyik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Ramin bəy, xoş gördük. Necəsiz? Çox sağ olun. Yaxşı olun. Ramin bəy, ilk sualım təbii ki, seçki ilə bağlıdır. Seçkidən çox müddət keçməsinə baxmayaraq, hələ də gündəmin əsas mövzusudur seçkilər. Ümumiyyətlə, qısa da olsa seçkini dövlətçilik nöqteyi nəzərindən necə qiymətləndirirsiniz? Yəni, çox təəssüf edirəm ki, bugün vətəndaşlarımızda belə bir təəssürat var və bunu da ictimai fəallar da dilə gətirdilər, siyasilər də dilə gətirdilər ki, Azərbaycandakı seçkiləri Rusiya elədi və Rusiyanın kadrları, köhnə komanda, bunların qələbəsi oldu və növbəti dəfə Azərbaycan parlamenti Rus istəyi ilə formalaşdı. Bu, vətəndaşlarımızın dövlətə güvənini sarsıdan bir amildir, faktordur və bu cür düşünmələri çox zərərlidir. Çünki məhz bugün 26 fevralda Xocalı faciəsində biz il dönümündəyik, bilirik ki, Xocalı qətliamı törədən 366-cı alay olub. Yəni, Rus alay olub. O cümlədən 20 yanvarın üstündən bir aydan biraz çox keçib, yəni biz onu yad elədik, bilirik ki, Rus qoşunları Bakıya müdaxilə eləmişdir və bunlar o deməkdir ki, biz Rusa işğalından azad olmaq üçün şəhidlər vermişik, mübarizə aparmışıq. Milyonlarla insan soyuqlarda qanı bahasına, canı bahasına, şəhid olması bahasına hər şeyi gözə alıb ölkəni müstəqilliyə çıxardıb ki, formalaşacaq dövlət müstəqil dövlət olsun və vətəndaşların anlaşması ilə formalaşsın. Çünki dövlət o zaman stabil və dayanıqlı olur ki, o dövlətdə Jean-Jacques Rousseau demişkən, ictimai anlaşma olsun, ictimaiyyət arasında bir razılıq olsun ki, məhz bizim istədiyimiz dövlət budur, bizim təhlükəsizliyimizi təmin edən dövlət budur, struktur belə olmalıdır, polis bizi qorumalıdır, sərhədlər bizi ordu qorumalıdır və s. Amma insanlar görəndə ki, onun parlamentini xarici bir dövlət, xüsusən də ondan yaxa qutarmaq üçün milyonlarla insan küçələrə çıxmışdı, yüzlərlə şəhid vermişik. O qüvvələr formalaşdırır, o halda dövlətə və dövlətçiliyə inam azalır. Dövlətçiliyə inamı azalan vətəndaşlar isə xarici xüsusi xidmət orqanları rahatlıqla əlaqə ala bilir, o ölkələrdə rahatlıqla ixtilaflar yarada bilirlər, münaqişələr yarada bilirlər və bu faktorun aradan qalxması və dövlətin bundan sonraki addımlarda çox titiz olması lazımdır. Yekunda bir şey deyim. Mən arzu etmərəm ki, Azərbaycan dövləti hər hansı bir vətəndaşdan ötürü, fərddən ötürü öz resurslarını səfərbər eləsin, onu deputat eləsin, illərlə onun yerinə saxtakarlıq eləsin, illərlə onun nazıyla oynasın. Məsələn, Fəzail Ağmalı. Fəzail Ağmalı nədir, nədir? İldə iki dəfə, üç dəfə mənasız açıqlamalar verir deyə onu üçün bu qədər dövlət resurslarını səfərbər eləməyə dəyilməz. Yəni, bu və bu kimi insanların dövlətə heç bir faydası yoxdur. Onlar hətta ölkə başçısını müdafiə edəndə belə zərər verirlər. Yəni, əgər o kontekstdə düşünürlərsə, onlar dövlətin adından danışanda belə dövlətə qarşı vətəndaşlarda kira hissi yaranır. Yəni, o insanların verə biləcəyi hər hansı bir, həm misal olaraq Fəzailan Malidim olsun, sahib Aliyev olsun, nə bilim digərlər, canı çıxmalıdır, getməlidir, ərazidə işləməlidir, vətəndaşların problemlərini həll edəməlidir. Qənrəb Paşayeva bunu edir. Gördünüzmü, yəni seçkilərə gedəndə Füzuli seçiciləri mənə deyirlər ki, Qənrəb xanım bizim şikayətlərimizə baxmır. Yəni onlar elə bilirlər ki, bütün ölkənin deputatıdır. Və yaxud da Fazil Mustafa, heç gördünüzmü bir problem olsun? Yəni adam sakit bir ofis açıb, Bakıxanovda mənə yaxın qalır. Oturub orada bir nümayəndəsini qoyub, vətəndaşların şikayətləri olan, aidiyyəti qurumlara yazır və s. Yəni, çətin bir işlə deyil. Amma bunu etmirlər və ancaq mən ildə 3-4 dəfə çıxıb cənab prezident deyib yaltaqlanacam, dövlət də bütün mənə borclu yaranacaq, mənim üçün seçki saxtalaşdırılacaq, bu təfəkkürdən imtina eləmək lazımdır və yeni düzəndə bunun üstündə xüsusi dövlət dayanmalıdır. Çünki bu dövlətin də, dövlət başçısının da, ümumi xalqımızın da mənfəətinə ziyandır.
Ramin bəy, icra başçılarının həbsi gündəmin digər mövzusudur. Neftçalanın icra başçısı həbs olundu DTX tərəfindən və belə deyim, standart rüşvət alma ittihamı ilə. Sizcə bunların arxasında, kulisdə belə deyim, nələr baş verir? O demək çətindir, mən mülahizələrlə danışmağa xoşlanmıram, dəqiq bilmədiyim şeylər. Başqa bir mənzərə, fakt ortaya çıxdı. Bir icra başçısı tutulur, Neftçala kimi çox belə deyək, böyük də rayon deyil. Neftçalanın icra başçısı həbs olunanı məlum olur ki, böyük bir şəbəkənin içindədir. Yəni, bunun qudası nazirdir, nə bilim, bir qohumu prezident administrasiyasındadır, digər qohumu filan yerdədir, oğlu filan yerdədir. Təsəvvür edin ki, dövlət qanunvericiliyin qəbul edəndə deyib ki, bir strukturda ata və oğul işləyə bilməz və yaxud da qohumçuluq əlaqəsini aradan qaldırmaq lazımdır və s. Nə baş verir? O rüşvət alır, digər örtbastır eləyir, bütün qurumlarda sən şəbəkəsən. Bu, heç ölkə rəhbərində gedib çata bilməz. Hətta elə başçılar var ki, onların müxalifətdə də qohumu var. Eləsi var. Yəni, hər tərəfdən toru qururlar, otururlar illərlə. Çünki adamlar bir yerə təyin olundularsa, orada 10-15 il qalırlar. 10-15 il ərzində onlar özləri üçün sistem qururlar. İstədiyi rüşvəti dağılır, istədiyi adamların da evini yıxır, istədiyi rəqibini sıradan çıxarır. Çünki böyük bir şəbəkə ilə və yenə də deyirəm, dəstək olur, rüşvət verir, qohumunu bir vəzifəyə gətirir ki, o da sabah onun hər hansı bir cinayət olanda onu örtbas edəsin. Amma məhz bu adamın həbsi çox ciddi bir mesajdır. Sənin nə boyda şəbəkən olur olsun? Yəni, mən bildiyim qədərində general qohumu var imiş. Bəli, xanım general. Xanım general qohumu. Yəni, sənin hətta general qohumun ola bilər. Özün 10 ildən çox icra başçısı ola bilərsən. Nə bilim, oğlun filan yerdə işləyə bilər, qızın filan yerdə işləyə bilər, filan resursların ola bilər. Amma bil ki, həyatın hər an təhlükədədir. Bu mesajı biz verməyənə qədər, yəni dövlət biz deyəndə, dövlət bu mesajı verməyənə qədər o məmurlar elə hesab edirlər ki, onlar artıq şəbəkələrin qurublar və onlar toxunulmazdır, istədiklərini eləyə bilərlər. Siz təsəvvür edin ki, mənim evim yandırılıb, icra başçısına görüşmüşəm. Mənə deyir ki, bir qaraj verim, qal o qarajda hələlik. Bilirəm ki, sənin evin yoxdur, küçədə qalmışsan. İllərdir də dövlətçilik deyib səsini çıxartmırsan ki, dövlətimə ziyan gələr və s. Bizdən fərqli olaraq sənə fikirləşirsən, təxminən belə danışır. Bir qaraj verim, qal o qarajda. Dedim, mən 07-yəm, 06-yəm, qaraj verim, qal orada nə qədər ki? Yəni, demək istədiyim odur ki, insanlara onlar, məsələn, vətəndaşa bunu rəva görürlər, gitsin qarajda qalsın. Getsin, o deyək, xarici ölkələrdə o qədər parkda yatanlar var, bunlar nə istəyir, nə ev, hamı ev olamaz ki? Dövlətimiz qəşək keçidlərdir ki, o keçidlərin içində yatsınlar, dursunlar. İzah edə bilmərəm və işin vahim tərəfinə gəlirəm. Siz təsəvvür edin ki, bir bina tikmək istəyirlər bizim yanımızda. Əvvəl belə idi ki, gəlib bina tikmək istəyəndə orada məskunlaşanlara pul təklif edirdilər, razılığa gəlirlər, halallıq alırdılar və onlar da gedib özlərinə başqa yerdə alırdılar və yaxud da bina tikirdilər, orada bir ev verirdilər, bir yolla vətəndaşı razı salırdılar. İndi nə edirlər? Qudurğanlığın dərəcəsi görün, hara gəlib çıxıb və bunu biz fikirləşməlidir, ölkə rəhbəri fikirləşməlidir. Çünki bütün bunların hamısının ziyanını çəkən birbaşa dövlət başçısı cənab İlham Əliyevdir. Bilməlidir ki, məmurun elədiyi özbaşınalıq onun üstünə yazılır, yaddan çıxır. Baxın, nazirlər işdən çıxarıldı, hətta prezidentin köməkçi işdən çıxarıldı. Yada salam var mı? Onun elədiyi cinayətlər kimin boynunda qalır? Ona görə prezidentin dəfələrlə durub bunu deməsi ondan xəbər verir ki, o da məsələlərdən çox narahatdır. Mən sizə bir faktı deyim. Götürürlər, nə edirlər? Gəlirlər dövlət hesabına, qaçqınları köçürdürlər, məsələn, Kürdaxaniya, harasa, dövlət hesabına qaçqınları oradan köçürdürlər. Köçürəndə ərazi boşalır, o ərazini icra başçısı satır. Bunun hamısını kombinasiya edirlər. Götürür qaçqın komaya, yəni qaçqın məcbur köçkünlərinin işləri üzrə dövlət komitəsinə müraciət edir ki, burada qaçqınlar var, onların vəziyyəti pisdir, nə bilim, nə filan, biraz da şişirdir, yazır, nə onlar yol kəsmək istəyirlər, biz bir tərəf sakitləşdiririk, gəlin onları köçürdün, aparın, məsələn, Qobuya. Dövlət də gəlir, onları köçürdür, aparır Qobuya. Onların iki yeri oradaydı, 8-ci kilometr bazarının yanındaydı, bəlkə də orada daha rahat yoxdur onları, şəraitlərini də qurmuşdular, 20 ildir orada yaşayırlar. Onları köçürdürürlər oradan, ərazi boşalır. O alanı da milyonlardan qiymətə satırlar
Bakı şəhər icra hakimiyyəti, məsələn, Nizami rayon icra hakimiyyəti, mafiya bölür. Məsələn, bizim evi həmişə yandıranda heç vaxt ortaya adam çıxmırdı. Bu dəfə çıxdı, Zülfəli müəllim. Bu kimdir? Bu kimdir? Bu, deməli, Bakı şəhər icra hakimiyyətinin kasiri sahibi. Hə, bu həmin şəxsdir ki, həm də Sovetskinin sökünçüsündə də adalanıb. Bəli, Sovetskini, sonra qış parkını, həmin adam, mən onu gördüm, məni görəndə qasdı girdi kafeyə və kafeyənin yəsində dedi ki, burada adam yoxdur, burada təmizlik işi gedir, siz girə bilməzsiniz. Mən jurnalistlə bir yerdə idim, o bizi görən kimi qasdı girdəndi orada. Nəyi demək istəyirəm? Bunun ortaya çıxmağa hər şeydən xəbər verirdi. Və Eldar Əzovun köməkçisi də mənə zəng edir ki, Eldar müəllimin xəbəri yoxdur o məsələdən, oradan sökülməyindən və s. Eldar Əzovun mavini gəlir orada söküntü işlər aparır. Eldar Əzovun xəbəri yoxdur. Bu şəkildə özünü rüsva edir. Bakı şəhər icra hakimiyyəti postunu, dövlət strukturu postunu biabır edir. Bu insanların sadəcə və sadəcə etiraf etməsi lazım olan bir şeydir. Hə, mənim evimə gəlincə, o sualı gördüm, vermək istəyiniz, ona da... Bəli, sizin statusunuzu deyəcəkdim. Orada ölkə başçısına müraciət edərək bildirmişsiniz ki, Bakı Şəhər İcra Hakimiyyəti və Nizami rayon icra başçısı sizə qarşı terror edir. Bəli, baxın, evim yandırılır. Ondan əvvəl çıxıb açıqlama verirəm ki, bu evi yandırmaq istəyirlər. Paralel olaraq daha 3 ev yandırılır orada. Eyni vaxtda, 6 ayın içində. Axırıncı ev yandırılanda içində uşaq olur. Və bu məsələ ilə bağlı açıqlama verirlər qısa qapanmadan. İnsanlar da buna inanmış kimi aparırlar özlərini. Mən şəxsən başa düşənmirəm. Niyə o məsələyə inanırlar? Ya? Niyə qısa qapanma? Elə evlər hamısı eyni vaxtda yananda oldu. Bizim evdə qısa qapanmadan oldu, o birisi evdə... Ya, orada nə baş verir ki, qısa qapanmadan? Qısa qapanmadan uşaq ölübsə, gəlib neynədilər orada? Toklarımı təmir elədilər, elektrik enerjisinin yüksək faza ilə verildiyini deyib, nəsə tədbirimi gördülər, fövqəlat hallar mı işlədi orada? Yandırdılar uşağı, öldürdülər evdə. Bunu eləyən tikinti mafiyası. Və icra hakiminin misalında dedim, şəbəkə, məsələn, Nizami rayon ərazisində, həmin ərazisində kim ev tikir? Azərsunun rəhbəri Qorxmaz Hüseynoğlu səhvələməmsə familiyası. Onun qardaşı, Allah rəhmət eləsin, bu yaxınlarda rəhmət eləyir. Qardaşın iki oğlu var. Biri Bakı şəhər icra hakimiyyətində işləyir, digəri isə bina tikir. Yəni, icazəni kimdən alır qardaşından? Binanı kim tikir? Orada iki dənə bina tikir. Biri zibilxananın dibində tikir. Biri yaşıllıqları kəsərək tikir. Vətəndaşlar çıxdı, dedi, bu binimizin binaya bitişik, yeni tikili tikmək, bu bizə ziyandır və s. Vətəndaşı polislə gəldirər. Ümumiyyətlə, mən Vilayət Eyvazova səslənirəm. Bir dəfəlik polislə vətəndaşın üz-üzə qalmasında, bu mafiyaların oyununda bu məsələdən imtina eləsin. Ölkə rəhbərliyinin, polisin imicini qorusun. Desin, qardaş, o vətəndaş nə istəyir? Birinci gedin onu soruşun, görün, nə istəyir? Vətəndaş deyir ki, mənim binama bitişi, yeni tikilini necə tikə bilərsən sən? Onun fundamenti, orada su var idi. Hansı ki, o su bina yansa istifadə olunacaqdı, ambarda. O ambarı dağıdıb orada bina tikmək nə demək? Ya bunu mafiya olması eləyə bilər. Bunu siz eləyə bilərsiniz, mən eləyə bilərəm. Və həmin adamlar indi orada bina tikmək istəyirlər. Nə çətin şeydir, məsələn, gəlib mənə demək ki, burada bina tikmək istəyirik. Bir halallığın verir, bina tikək. Bəs bu bina, və yaxud da burada yaşıllıq eləmək istəyirik. Hər yer obyektdir, orada yaşıllıq mı edəcəklər? Yaşıllıq eləyəndilər, orada bütün ağaclıq idi. Ağacları niyə kəsirdilər? Yəni, sən ağızları kəs, sonra Ramin Haykür salsın, məhbuat gəlsin ora və sən gətir ora kötüklər ək ki, mən ağız əkmişəm bura. Bu boyda ağızlar. Yəni, bu... bir daha təkrar edirəm ki, dövlət mafiyalarla mübarizəyə dərhal başlamalıdır. Mafiyalaşmış, şəbəkələşmiş. Nizami rayon icra hakimiyyəti də, Bakı şəhər, icra hakimiyyəti də. Mafiyaların əlində girinc qalıb. Samir Nuriyev rəhbər təyin olunanda, deməli, bu Bakı Arxitektor İdarəsində, indi prezident aparatının rəhbəridir. Bilirsiniz nə qədər adamdan mən eşitdim ki, bir kanal tapa bilmir, ona tikintiləri saxlayıbdır. Deyirəm, nə tikintini? Tikinti eləyən dostlarımız var. Deyirəm, nə tikintini? Deyir, filan məhəllədə tikinti eləmək istəyir, deyir. Bəs deyir ki, olmaz, orada uşaq, belə deyir, uşaqların oynaması üçün meydan çıxır.
Deyir ona necə rüşvət vermiyorlar. Bizim xalqımızda buna meyillidir axı. Yəni gedim rüşvət verim. O xalqın uşağı öz canından, öz millətidir. Harada oynayacaq, mənim vecimə deyir, orada qınacaq. Ramin bəy, bu gün həm də Xocalı günüdür və çox kədərli və həm də belə deyim, tarixi bir gündür biz üçün. Amma eyni zamanda bugün həm də İskəndər Həmidovu itirdik. Bu hər iki hadisə ilə bağlı sizin fikirlərinizi öyrənmək istəyərdik. İskəndər bəyə qəni-qəni Allah rəhmət eləsin. İskəndər bəy dəyərli Azərbaycan xalq hərəkatında rolu olmuş. Qardaşı Sərdar Həmidovla birlikdə Tərtərin müdafiəsində xüsusi rolu olmuş bir şəxsiyyətdir və Azərbaycan tarixinə öz adını yazmış şəxsiyyətdir. Bunu danmaq olmaz. Və mən sizə deyim ki, Tərtər işğal olunsaydı, Qaza, Axtafa, Tovuz, o ərazi işğal olunmalıydı Azərbaycanın Gürcüstanla sərhəddi. Bağlanmalıydı, belə bir plan var idi Rus-Erməni hərbi birləşmələri tərəfindən. Və biz ona görə borcluyuq Sərdar Həmidov və İskəndər Həmidova ki, onlar bu planın qarşısını almaqda xüsusi fədakarlıq ediblər və Tərtər bir kəndini belə Erməniyə verməli ciddi müqavimət oldu. Biz əgər insanların qədrini bilməsək, onu qiymətləndirməsək, qəhrəman tapa bilməyəcək, kimsə qəhrəman olmaq istəməyəcək. Biz müğənninin dalınca düşsək və qəhrəmanlarımızı dəyərləndirməsək, xalqımızın özündə istedad tapan hər bir fərdi müğənni olmaq istəyəcək, əlində mikrofon kəsəcək, əlində qələm və yaxud da əlində silah yox. Ona görə biz qəhrəmanlarımızı xüsusən qiymətləndirməliyik. Həm Azərbaycan azadlığı uğrunda İskəndər Həmidovun fədakarlıqları kifayət qədər saymaq olar. Bir misal deyim, deməli, həmin dövrdə Azərbaycandakı Rus generalının üzünə 20 yanvar günü, hansı ki, o dəfn mərasimi gedirdi, ayın 22-si günü, sən Azərbaycanlıların qatilisən, burada nə gəzirsən demiş adamdır. Yəni, bunu demək üçün yalnız və yalnız ölümünə göz yummaq olardı. Yəni, ölümün gözə almaq olardı və bu bir qəhrəmanlıqdır. Ona görə mən İskəndər bəyə çox böyük hörmətim var, saygılarım var. Hesab edirəm ki, Azərbaycanın başı sağ olsun, böyük itkidir ölkəmiz üçün. Xocalı faciəsi bizim ümumiyyətlə bir xalq olaraq çox ciddi sarsılmamıza və birləşməyimizə səbəb olan bir hadisədir. Necə ki, yahudilər, ermənilər iddia edirlər ki, onların bir millət kimi formalaşmasına, birləşməsinə və yaxud da almanlar və yaxud da digər millətlər həmişə iddia edirlər ki, onlar bir soyqırım görəndə birləşiblər. Bu tarixən belədir, bunun elmi əsasları var. Biz məhz soyqırıma məruz qalmışdıq. Məsələn, bir çox dövlətlər bunu qətliyyəm kimi tanıyırlar və qətliyyəm kimi tanımağa meyillidirlər. Amma çox araşdırmalar eləmişəm, soyqırım olduğu qənaətindəyəm, bunun üzərində dayanıram və tarixi əsaslara gidərək. Tarixi əsaslar nədən ibarətdir? 1922-ci ildə müzakirə mövzusu Dağlıq Qarabağın Ermənistana birləşdirməsi. Bununla bağlı hətta müraciət eləmişdilər Stalinə. Və həmin dövrdə Azərbaycanın rəhbərliyi də dedi ki, Qarabağ ora birləşəcəksə, o zaman Ermənistan ərazisindəki köçədə yaşayan azərbaycanlılar daha kompaktdır və orada birləşməlidir Azərbaycan. Ermənilər bundan razılaşmadı və vəziyyət bu şəkildə qaldı. Bir hissəsini Azərbaycanı götürdülər, birləşdirdilər İrəvanın ətrafında və erməni deyə bir dövlət qurdu, SSR qurdu. O sərhədlər SSR çəkdi onlar üçün. Sonradan ermənilər neynədilər? 1948-53-cü ildə Ermənistan ərazisindəki azərbaycanlıları başladılar köçürtməyə. Köç prosesi baş verdi və Stalinə tapşırığı ilə. Bu proses zamanı kifayət qədər insan, bilirsiniz də, yəni 100 minlərlə insan Ermənistan ərazisindən köçürüldü, xüsusən də Gəncəyə, xüsusən də Bakıya, Sumqayıta və s. Qərbi Azərbaycanlılar. Niyə? Çünki ermənilər düşünürdülər ki, Azərbaycanın belə bir iddiası ortaya çıxmasın, zamanla bu problemi həll edirlər. Stalin ölümü ilə dayandı proses. O Stalin ki, onun uğrunda Azərbaycanlılar, Zaysalarla deyə, İkinci Dünya Müharibəsində döyüşmüşdülər, şəhid olmuşdular, fədakarlıq eləmişdilər. Bu hadisədən sonra Qarabağda yaşayan paralel olaraq Azərbaycanlıların da köç prosesi baş verir. Niyə məhz Xocalı?
Bəli, niyə məhz Xocalı? O çoxları soruşur bu ki, bunu ki, yəni digər rayonlarda da bu baş verə bilərdi. Məhz niyə Xocalı seçildi? Deməli, Dağlıq Qarabağda ermənilər Şuşada, Xankəndində və digər Əsgəranda, Ağdərədə azərbaycanlıların sayının azaldılması istiqamətində atmış olduğu addımlar alınırdı illərlə. Amma Xocalı cəmaatı oranı tərk eləmirdi. Və məhz bu səbəbdən də deməli, biz hər şeyin həqiqətini deməliyik. Heydər Əliyevin tapşırığı ilə məhz Xocalıda hava limanı salındı. Xocalı aeroportu 1974-cü ildə. Ki, azərbaycanlıların orada çıxmağına, belə deyək, ermənilərin məcbur etməsi var idi. Və orada hava limanı açılırsa, beynəlxalq hava limanı üzrə statuslu, deməli, orada iş yeri açılır. Deməli, azərbaycanlılar orada qalacaq. Paralel olaraq yolun çəkilməsi. Və statistikaya baxdım mən, Wikipedia üzərindən, digər ensiklopediya üzərindən Sovet dövründə baş verənlərə, azərbaycanlıların Qarabağdan köçünün ən zəif getdiyi dövrdə məhz o dövrdən başlayır. 1972-ci ildə səngiməyə başlayır köç prosesi, Dağlıq Qarabağ ərazisini, ümumiyyətlə Qarabağın digər bölgələrindən də azərbaycanlıların köçürülmə prosesi. Çünki yol çəkilir, infrastruktur olur, hava limanı, yenə deyirəm, bu çox ciddi bir faktor. Və ermənilər də bundan qızıq qalmışdılar ki, bizim planımız burada baş tutmayıbdır. Ona görə oranın əhalisinə qarşı xüsusi qəddar münasibətdə idilər, agresiv idilər. Xüsusən o hava limanını ələ keçirmək lazım. Qisas alırdılar. Qisas alırdılar. Ona görə soyqırındı bu. Ona görə həm tarixi əsasları var ki, azərbaycanlıların orada soy kökünün mövcudluğunu aradan qaldırmaq üçün illərlə köçürmə siyasəti olub. Paralel olaraq da bu gün gəlib orada qalmış, dirəniş göstərmiş, hətta hava limanı ətrafında belə deyək də, özünə iş tapıb, orada işləməyə seçmiş insanlardan qisas alınır. Bu, belə deyək də, heç bir yerdə rast gəlmədiyim, amma araşdırma müəssisəsində ortaya çıxartdığım ciddi bir faktdır. Və bu qisasın alınmasında bir daha təkrar edirəm. Ermənilər xüsusi amansızlıq göstəriblər. Bunun da üç səbəbi var idi. Birincisi, məsələn, biz Füzuli rayonlarıq, mən məcburi köçkünəm orada. Bizə gəlib deyirdilər ki, ikinci Xocalı yaşanacaq Füzulidə. Yəni, bunu KKB edirdi. Belə bir, belə deyir də, şayə bıraxırdı insanlar arasında. İnsanlarda qorxu yaradırdı və o ərazini sən tərk edirsən, rahat gəlib cəhd edirlər. Bu birinci. İkincisi, həmin dövrdə bir Azərbaycanlarda xof yaratmaq ki, ümumiyyətlə Qarabağı könüllü şəkildə tərk eləsinlər. Həm tərk eləməyənləri şayə bıraxa bilir, həm də ümumiyyətlə o vəziyyəti görənlər ərazini tərk eləməyə başlayır. Və üçüncüsü də ki, şəxsi zəmində qisasçılıq. Bu qisasçılığın da səbəbi, yenə bir daha deyirəm ki, orada dirəniş göstərən insanların olmasıdır. Və mən çox təəssüflə bildirirəm ki, bizim tarix kitabları yazılanda iki cür yazılır. Ya hakimiyyət yönlü kimsə tarix kitabı yazır və pafoslu olur. Ya müxalifət yönlü kimsə tarix kitabı yazır, o da pafosu başqa yerdən qoyur, bəzi faktları inkar edir. Obyektiv tariximizi özümüz heç yazamamışıq. Yəni, bu səbəblərdən biz Dağlıq Qarabağda baş verənlərlə bağlı, ondan sonra Xocalıda baş verənin soyqırma olmasından bağlı dünya ictimaiyyətini kifayət qədər məlumatlandıra bilmirik. Və çox arzu edirəm ki, hal-hazırda mən bunu təklif edirəm ki, Milli Elmlər Akademiyasında milli bir rəhbərin altında, milli rəhbərin altında, nəzarət altında, yəni hal-hazırki rəhbərin deyil də, yəni bir komissiya yaradılsın. Və o komissiyanın işi məhz Qarabağın tarixi ilə bağlı daha ciddi sənədlərə, faktlara söykənən və Xocalıda baş verənlər faktoloji bir ciddi sənədli kitab hazırlansın. Bu mütləq lazım. Ramin bəy, təşəkkür edirəm. Çox sağ olun, gəldiniz. Ətraflı məlumatlar üçün çox sağ olun. Bir daha buradan İskəndər Həmidovun ailəsinə başsağlığı bildiririk. Allah rəhmət eləsin deyirik. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Azərbaycan Avropa Hərəkatının rəhbəri Ramin Hacılı idi. Sağ olun, salamat qalın.